mənim sifətimə çox vurdular. O məsələ var, hə? 5 dəqiqəli dodaq dolur, mən 1 il dəziyə çəkirəm. Doktor, 1 il dəziyə çəkirəm. 5 dəqiqəyə, 10 dəqiqəyə dolğun elədilər. Amma 1 ildir niyə əziyə çəkirəm? Operasiya elədilər, altdan buradan bura elə kəsdilər. Buradan da bura kəsdilər. Ay, oğlu kəsib tikirlər sonra. Toli, mən 2 ay... Nə məcburdur bu, nə? Mən elə peşman olmuşdum, olmadı, olmadı olmuşam, ağlayırdım. Niyə? Turbuçka ilə yemək yiyirdim. Yəni, 2 ay, doktor, bu günə qədər də hərdən soyuq olanda... Mən dondurma yiyə bilmirəm. Soyuq olanda donur yeri. Niyə? Telefon zəngi. Eləməsinlər, səhv eləməsinlər.